Bu mövsüm Rusiyadan Azərbaycana ithal olunan taxılın qiymətində ucuzlaşma gözlənilir. Həmçinin şimal qonşumuz Azərbaycanın logistika imkanlarından istifadə edərək İrana və digər yaxın şərq ölkələrinə taxıl ixracını artırmaq niyyətindədir. Bakıda keçirilən 12-ci Beynəlxalq Taxıl Ticarət Konfransında iştirak edən Rusiya Taxıl İttifaqının prezidenti Arkadi Zlatchevski bildirib ki, Moskva ixraca mane olan bütün problemləri həll etməkdə qərarlıdır. Bu problemlərdən ən vacib olanı rublun dollar qarşılığında məzənnəsinin möhkəmlənməsidir. Qeyd edək ki, bahalı rubl biçin mövsümündə Rusiyanın daxili bazarında taxılın qiymətinin dünya bazarı qiymətlərindən xeyli yüksək olmasına səbəb olurdu ki, sahibkarlar digər bazarlara üst tutmağa məcbur olurdular. Это и для нас проблема, для российских производителей и поставщиков. Rublun həddindən möhkəm məzənnəsi bizdən, Rusiya istehsalçılarından, ərzaq resurslarının ixracatçılarından ötürü də problemdir. Vəziyyət ixrac axınlarını demotivasiya edir. Axınlar bugün də aşağı səviyyədədir. Amma başa düşmək lazımdır ki, bu yetərincə müvəqqəti haldır. Biz vəziyyətin düzələcəyini gözləyirik. Bu, yaxın zamanlarda, lap tezliklə həll edilə bilər. Möhkəm rubl Azərbaycanın iş adamlarını taxıl təchizatı üçün başqa bazarlara üst tutmağa məcbur edir. Buna görə də ölkəyə taxıl idxalında Rusiyanın payı xeyli aşağı düşüb. Lakin iş adamları artıq vəziyyətin düzəldiyini və Rusiyada taxıl ixracatçılarına dünya bazarı qiymətlərindən baha taxıl satılmadığını bildirirlər. Eyni zamanda Rusiyadan taxıl ixracı rüsumları da aşağı salınıb. Ki, hal-hazırda biz həm onu dollarla ala bilirik, həm də rublla ala bilirik. Valyuta kursuna asılı olaraq biz bəzən onu dollarla alırıq, bəzən də rubl ilə alırıq. Bu bizə bir çətinlik yaratmır. Beynəlxalq qiymətlərə uyğunlaşılır. Günü günlərində taxılın qiyməti yenməyə başlayıb. Hesab edirəm ki, Azərbaycanda onun da qiyməti yenməyə başlayıb. Taxıl daşınmasında qiymətlər dəyişməyib. O stabildir. Ancaq taxılın Rusiyada istehsal olunan taxılın poçlunlasından asılı olaraq qiymətlər düşməyə başlayıb. Bununla yanaşı Azərbaycanın Rusiyadan taxıl ixracı üzrə beynəlxalq haba çevrilməsi planlaşdırılır. İlk növbədə biz bu konferans çərçivəsində Azərbaycana və qonşu ölkələrə ixrac imkanlarını Azərbaycanın yollarından istifadə edərək İrandan, Bəndər Abbasdan, İranın Fars körfəzindəki limanlarından keçməklə uzaq ölkələrə nəqli imkanlarını müzakirə edəcəyik. Biz düşünürük ki, bu Rusiya resursları üçün çox vacib satış kanalıdır. Resursların bugün həddindən artıqlığı yaşanır. Rusiyada həddindən çox taxıl var. Bütün tarixi dövrlər üzrə rekord məhsul yığılıb. İndiki şəraitdə bizim istehlakçılara nəql üzrə bu cür satış kanallarının, bu cür tranzit yollarının təşkili çox vacibdir. Arkadi Zlatchevski Azərbaycanda yaradılmış tranzit imkanlarını yüksək dəyərləndirib. İran ərazisinə xüsusi dəmir yol xətti çəkilib, orada elevator tikilib və digər. İranın Azərbaycandakı səfiri Seyid Abbas Musevi də bugünkü şərtlərdə bu tranzit kanalının çox vacib olduğunu vurğulayıb. Bu dəhliz həm Azərbaycan Respublikası, həm İran, həm də Rusiya üçün böyük əhəmiyyət kəsb edir. Bu həm də ərzaq nəqli kimi bütün bəşəriyyət üçün yardım deməkdir. Hadisələrin bu cür cərəyanı Azərbaycan üçün də əlverişlidir. Ərzaqlıq buğdayla özünü təminat səviyyəsi ildən ilə artsa da, ölkə ithal bazarlarında baş verənlər də diqqətlə izləyir və buna uyğun addımlar atır. Bakıda keçirilən konferans bu mövsümdə ölkənin ərzaqlıq buğdayla təminatının dayanıqlı və problemsiz həyata keçiriləcəyini göstərir.